Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşları tərəfindən daxili qoşunların hərbi qulluqçuları ilə birlikdə koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə şəhər ərazisindəki iri supermarketlərdə, apteklərdə və fəaliyyətinə icazə verilən digər qapalı məkanlarda gücləndirilmiş nəzarət profilaktik tədbirlər həyata keçirilib. Supermarketlərdə sosial məsafəni gözləməyən, tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə etməyən şəxslər qanunvericiliyə uyğun olaraq inzibati məsuliyyətə cəlb olunublar. Reydlər zamanı alıcıların içəriyə maskasız daxil olmağına göz yuman market əməkdaşları da məsuliyyətə cəlb ediliblər. Həmçinin kassirləri maska və əlcəksiz işləyən obyekt sahibləri barəsində də protokollar tərtib olunub. Tədbir zamanı həmçinin avtomobil yollarında icazəsi olmadan hərəkət edən sürücü və sərnişinlər də Sumqayıt Şəhər Dövlət Yol Polis əməkdaşları tərəfindən müəyyən edilərək cərmələniblər. Siz onunla bərabər, bax, yanında olan bütün sərnişinlərin də həyat təhlükəsini təhlükə altında qoyursunuz. Siz sürücüsünüz, siz birinci növbədə maskadan düzgün sual eləmişsiniz, eləməlisiniz deyə. Bura daxil olan hər bir vətəndaşımız, sakinimiz görməlidir ki, sürücü düzgün istifadə edir və məsuliyyət yaransın onda. Və siz özünüz maskadan heç bir şey lazım olmasın formada belə istifadə edirsiniz, bizi görürsünüz, onda da maskanızı dartırsınız, sizi yukarı qoyacaq. Olmaz axı belə. Xahiş edirəm, indi düşün aşağı, sizin aranızda inzibati tədbir görüləcək. Sumqayıt şəhər ərazisində karantin qaydalarına əməl olunmasını təmin etmək məqsədi ilə polis əməkdaşları tərəfindən nəzarət bundan sonra da mütəmadi olaraq davam etdiriləcək və təsdiq edilmiş sanitar karantin qaydalarına əməl etməyən şəxslər barəsində sərt intizam tədbirləri görüləcək.